İndi isə yarışmada sizsiniz. Hər söz bir faldır. Qışqırmırıq çox. Başladı. Başlayıb. Əl aşağıdır, əl aşağıdır, əl arxadır. Əl Üzü bəri. Üzü bəri. Quzur bərk. Bir dəfə, bir dəfə. Yox, yox, yox. İki, gəl. Sa-ci-çi. Ne? Yaxşı çıl. Sa-ci-çi. Ne? Naxçı-çı. Təşəkkürlər. Geçdik. Səhər çağı. Şəmbə basa. Təşəkkürlər. Gəl, nəyə basanıza? Üzü yola. Üzü yola? Üzü yola, var. Bir, iki. Bilgi. Bir, iki. Bilçin. Deyil, çox göstərmirik. Əlindən göstərmirik. Əlindən göstərmirik. Xa, la, o, lu. Qarayolçu. Xala. Qarabolçu. Xala. Oldu, oldu, stop, dayı, hadi geçin. Geçin, qoşa salırıq. Sənət. Şunas. Sənəl. Sənət. Şunas. Sənət sünə. Sənət. Yox, yox, dəşək, stop. Getdiyiz kim hələ? Götür, qoy. Götür, qoy. Acı, dil. Acı, dil. Paraliz oldu. Göstər bilik. Ay, su iti, su iti. Günüzü. Co, üç oldu, olmaz elə. İki dəfə olur. Getdik. Tərə, kəmə. Tərə, kəmə. Tərə, kəmə. Gəl. Sa, di, çi. Aha, sən o sözü elə deyirsən. Bütün nervilənirəm səndən də. Necə deyirsən elə deyilə. Bir, iki. Bilgi. Bir, iki. Bir, iki. Çox təşəkkür. Çox təşəkkür.